Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim bir mövzuya toxunam. Bir abunəçim yazmışdı ki, bizdə hündüşqa basırmışıq, belə deyək, altında biti var. İndi cüzələr çıxacaqdır, o cüzələr də keçəcəkdir. Nə edək ki, şey olmasın da, yəni cüzələr zada keçməsin. Nə edək? Deməli, əziz izləyicilər, demişəm mən dəfələrlə, indi də deyim, ümumiyyətlə kürt düşən toyuqla, ördəyə də olar, ancaq xüsusən toyuqda olur və hündüşqada olur. Kürt düşəndə onların, deməli, əziz izləyicilər, altına kül, misal üçün saman isə samanla külü qatın və toyuqların altına, basırdığınız toyuğun altına tökün. Yəni həm külü şeyliksiz, o misal üçün bir vannada basır, saman qoysun və samanla külü qatın qoy. Bir də toyuğun özünə sürtün. İndi hündüşqadırsa sizdə təbii ki, hündüşqaya da qənədin altına azada kül vurun. Bir də belə deyərdik, yumurtanın üstünə altına azada vurun ki, o pitlər yumurtadan darışsın. Sabahsı günü bala çıxanda, yəni belə deyək də, o yumurtadan cücələr çıxanda bit olmayacaqdır. Çünki onlar çıxana kimi kül o biti oradan təmizləyəcəkdir. İndi kül yoxdursa, şeyliksiz, belə deyək, şey alırsınız, kömür də ala bilərsiniz, ya həyətinizdə taxta maxta varsa, ağac zat, yandırırsınız, kül halına salırsınız və belə deyim, onu götürürsünüz, həm toyuqdursa, hündüşqadırsa altına töksüz və qənədin altına vurursunuz, belə deyək də, şey olmasın, necə deyim, pit olmasın. Yəni yumurtaları yığırsınız, samanla külü qatısınız və üstünə yumurtaları yığıb biraz yumurtanın üstünə səpə bilərsiniz. Həmçinin şeydir, onun adı nə idi? Toyuqlara da, o toyuqdur, hündüşqadır basırıbsızsa, onun da belə qənədin altına, quyruğunun altına belə bud hissələrinə zada tökə bilərsiniz ki, şey olsun da, yəni o bitdən təmizlənsin. Və toyuğu çıxardığına kimi 1-2-3 dəfə belə eləmək lazımdır ki, bütün bitləri tökülsün da, yəni şey olmasın. Çünki ola bilər ki, indi yerindən zatdan o külü tökəndən sonra təmizlənə, ancaq şeydə, siz deyin, toyuqda özündə qala bilər. Ona görə o küllə 2 dəfə, 3 dəfə edirsiniz ki, olmasın. Bir də əzizlərcə, toyuq ümumiyyətlə bu kürt yatanda çıxır, şey eləyir da, yəni yemzat yeməyə çıxanda ki, özünüz görürsünüz də, eşələnir, eləyir. O eşələnəndə, o haradakı eşələn, orada kül tökə bilərsiniz ki, geçsin orada eşələnsin və o kül onun pitini, belə deyək, tökəcəkdir. Yəni o da yaxşı şeydir da, yəni pitini, gənəsi varsa tökəcəkdir və sabahsı günü bu cücələrdə çıxanda o cücələr o bit saat keçməyəcəkdir. Bax, belə əziz izləyicə, bugün də istədim bir balaca bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanallarımıza, Quşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin Kənd Heyvanları kanalına abunə olun. Videolarımıza da like qoyun. Sağ olun əziz izləyicilər, salamat qalın.